Şamaxıda ağır yol nəqliyyat hadisəsi baş verir. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəki Regional Qrupundan bildirilib ki, hadisə Şamaxı-Çölköylər padar avtomobil yolunda qeydə alınıb. Hərəkətdə olan Mercedes markalı avtomobilin sürücüsü 18 yaşlı Sabirabad rayon sakini Fərhad Quliyevin idarəetməni itirməsi nəticəsində nəqliyyat vasitəsi yolun kənarına açıb. Xəsarət alan Quliyev və avtomobildə olan 3 zərlişin Sabirabad rayon mərkəzi xəstəxanasına çatdırılsa da, sürücü orada vəfat edib. Faktla bağlı cinayət işi başlanılıb.